Salam, hörmətli tamaşaçılarımız. Kanal 13-ün efirində iki başlı söhbət verilişi ilə yenə də sizin görüşünüzə gəlmişik. Bu dəfəki mövzumuz da gündəmin ən aktual müzakirə mövzusu olan koronavirus təhlükəsi ilə bağlıdır. Koronavirusun regional və qlobal təsirləri ilə bağlı, o cümlədən Azərbaycan, Gürcüstan və Azərbaycan, İran sərhədindəki son durum, sərhədin bağlanılması, oradakı vətəndaşların durumu ilə bağlı biz bugün bir maraqlı müzakirə təşkil etmişik. Studiyamızın qonaqları ilə biz bu barədə sizinlə fikirlərimizi bölüşəcəyik. Onları sizə təqdim edirəm. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdürü Fuad Çırağov və Soydaş İctimai Birliyinin sədri Kamran Ramazanlı. Beləliklə, hörmətli tamaşaçılarımız, studiyamızın çox hörmətli qonaqları ilə biz mövzunun müzakirəsinə başlayırıq. İlk sualım belədir ki, bu bildiyimiz kimi yəni son günlərin ən aktual belə müzakirə mövzusu, bəlkə də bir nömrəli problemi bütün dünyada koronavirus məsələsidir. Elə birinci ondan başlayaq ki, bu koronavirus təhlükəsi, bunun qlobal təsirləri və regionumuza təsirləri bununla bağlı qonaqlarımızın fikirlərini bilmək istəyirik. Demək, sonra biz onun regionda təsirinə, proseslərə təsirinə keçəcəyik. Buyurun, Fuad. Koronavirus artıq epidemiya deyil, pandemiyadır. Bir sıra ölkələrdə artıq çox ağır nəticələrini göstərir. Biz İtaliyada, Çində, xüsusilə indi artıq bizim qonşumuz İranda böyük miqyasda bunun geniş yayıldığını görürük. Hətta bundan ölkənin siyasi elitası və idarəçiliyində, halbuki dövlət, xüsusi dövlət mühafizəsində və izolyasiyada olan şəxslərin yoluxduğunu və həyatlarını itirdiklərini xəbərlərini alırıq. Ən azından karantin alıb. Bəli, ən azından. Belə bir rəqəm var idi, səhv etmirəmsə, 290, İran parlamentinin 290 üzvündən 23-ü yoluxub. Artıq 2-3 general, belə deyək, həyatını itirib. Bununla yanaşı biz görürük ki, bu qlobal iqtisadiyyata çox pis mənfi təsirini göstərib. Maliyyə bazarları, fond bazarları çox ağır itkilərlə üzləşib. Böyük şirkətlər milyard dollar, milyardlar, trilyon dollarlarla olan itkilərlə üzləşiblər. Neftin qiymətini biz çox aşağı həddə gəlib düşdüyünü görürük. Bunun hələ təsirini uzun müddət davam edəcəyini proqnozlaşdırırlar. Belə bir ifadə var, qlobal təchizat zənciri, qlobal supply chain, qlobal təchizat zənciri pozulub. Həm dünya iqtisadiyyatında belə bir ifadə var sonra, tələb şoku ilə təklif şoku ikisi də üst-üstə düşüb. Və hər hansısa bir belə deyək bir müsbət bir proqnoz verilmir. Ən azından qlobal mediada, dünyanın aparıcı mediasında biz hər hansısa bir ümid verici heç bir şey deyilmir. Yəni çox təəssüf edirəm. Mən insanları panikəyə salmaq istəməzdim, amma yəni qlobal mediada hər hansısa bir ümid verici bir xəbər yoxdur. Yəni, bunları izləyirsiniz. Təbii ki, demək, Guardian-da, misal üçün, dünən bir məqalə çıxmışdı. Britaniyanın Səhiyyə Nazirliyinə sızmış və yaxud sızdırılmış məlumat əsasən göstərilirdi ki, əhalinin 80-60% bu xəstəliyə yoluxacaq. Onun, bilmirəm, sıfır neç... Böyük Britaniyada, yoxsa dünya Britaniya əhalisi. Britaniyanın özündə o qədər əhali yoluxacaq. Güclü bir səhiyyəsi olan bir ölkədir. Bəli, biz güclü səhiyyəsinin artıq çox ağır nəticələri olan, artıq 1000 nəfər keçirmə ölüm halını İtaliyada görürük. Avropa İttifaqının ən əsas ölkələrindən biridir. Sosial təminat, tibbi sığorta ən yüksək keyfiyyətdə olan ölkələrdən biridir. Bu ölkədə biz
şəhərlərin yaşayış məskənlərinin bütövlükdə karantin altına alındığını görürük. Belə deyək, digər ölkələrdə, bölgələrdə də çox narahat edici siqnallar gəlir. Bugünlərdə bizim ölkə rəhbərliyi də ona uyğun müvafiq olaraq artıq tədbirlər, məhdudiyyətlər, kütləvi tədbirlərin, toplantıların keçirilməsi ilə bağlı tədbirlər həyata keçirir. Yəqin ki, bundan sonra da bu cür tədbirlər həyata keçiriləcək. Yəni, vəziyyət belədir. Global miqyasda da regional təsirlər bu təbii ki. Suallarım davam edəcək sizə. Çox sağ olun. Kamran müəllim, istəyirəm sizə müraciət edeyim. Elə Fuad müəllim də çox doğru qeyd elədi ki, yəni bu ölkədə indi bu karantin rejimində belə deyək, mümkünsə Azərbaycanın elə özündə müəyyən olunduğu. Siz bunu yəqin ki, təqdirə layiq bir addım elə bilirsinizmi? Bəs Gürcüstanda, yəni nəzərə alsaq ki, sizin Gürcüstanda da çox belə da maraqlanırsınız Gürcüstan sizin, yəni belə deyək ki, o həmişə diqqət göstərdiyiniz bir sahələrdə, maraqlandığınız bir ölkədir. Bu Gürcüstanda necədir vəziyyət? Bu barədə Azərbaycan-Gürcüstan sərhədində vəziyyət necədir? Bir bununla bağlı zəhmət olmasa fikirlərinizi bölüşərdiniz. Burada da qeyd edildiyi kimi deməli vəziyyət bu qədər də ürək açan deyil. Yəni bütün demək olar ki, ölkələrlə sərhədlər bağlanıb. İranla da, Gürcüstanla da və bizim də özümüzün çox böyük bir tədbirimiz vardı. Martın 15-də bizim Soydaş İctimai Birliyinin Məsləhət Şurasının sədri akademik Ramiz Məmmədovun 70 illik yubileyinə ciddi hazırlaşmışdıq. Ancaq kütləvi tədbirlər qadağan olunduğu üçün biz də o tədbiri qeyri-müəyyən müddətə təbii ki, təxirə salmalı olduq. Yəni, Gürcüstanla bağlı da sərhədin bağlanması bilirsiniz ki, ayın 13-də hər iki ölkənin baş naziri arasında telefon danışığı olub və həmin telefon danışığına əsasən hər iki ölkənin əhalisinin sağlamlığını nəzərə alaraq, ümumiyyətlə, digər qarşılıqlı razılaşma əsasında 10 günlük sərhəddə giriş tamamilə məhdud. Martın, yəni 24-ünə qədər. Azərbaycan burada yalnız bəzi istisnalar var ki, deyək ki, Azərbaycan vətəndaşı Gürcüstandadırsa, o Azərbaycana qayıda bilər xüsusi dəhliz vasitəsilə. Eyni zamanda Azərbaycanda olan Gürcüstan vətəndaşları xüsusi dəhliz vasitəsilə Gürcüstana qayıda bilər. Yəni, bu artıq bu cür və yüklərlə bağlı hər hansı problem yoxdur. Bu da yenə xüsusi zona ayrılıb və yüklər də istər tranzit yüklər, istər digər yüklər çatdırılır. Ancaq bizim Gürcüstanla bağlı xeyli sayda problemlər ortalığa çıxır. Ona görə ki, bilirsiniz, başqa ölkələrlə münasibətlərdən spesifik münasibətlər var Gürcüstandan. Çünki ən azından Gürcüstanda yaşayan hər bir Azərbaycanlı ailədən bir nəfər nümayəndə heç olmasa Azərbaycan Respublikasında yaşayır. Müxtəlif qohumluq əlaqəsi var, təhsil almağa gəlib, işləməyə gələnlər var. Yəni, bunlar üçün çox ciddi problemlər yaranır. Bu problemlər ondan ibarətdir ki, bilirsiniz, indi xüsusən də bayram biz qeyd eləməsək də rəsmi səviyyədə ancaq bayramdır. Getmək istəyənlər var, gəlmək istəyənlər var. Bununla bağlı da ciddi problemlər var və son 2-3 gündə bizim Soydaş İctimai Birliyinə və o cümlədən mənim özümə də müxtəlif müraciətlər daxil olur. Xüsusən miqrasiya problemlərindən bağlı, yəni miqrasiya bilirsiniz xidməti də bugündən onlar da müəyyən xidmətləri məhdudlaşdırıblar. Və ondan dolayı da xeyli problemlər çıxıb ortalığa. Yəni, burada xəstə insanlar var, az yaşlı uşaqları olanlar var, digər problemlər var. Üçün, yəni, təhlükəsizlik məqsədinə bağlanıbsa, təbii ki, bu narahatçılıqlar olacaq. Amma nəzərə alsaq ki, azlığın hüquqları çoxluğa yəni, tabidir. Bütün, belə deyək, həm Gürcüstanın, həm Azərbaycanın 10 milyonluq əhalisinin
səhhəti nəzərə alınaraq bu tədbir görülməyə məcburdur. İndi təbii ki, orada müvəqqəti rejimdir. İndi ayrı düşən insanlar Kürdistan vətəndaşları ilə bağlı maraqlı bir hadisə də var. İran-Azərbaycan sərhəddində bir qrup Kürdistan vətəndaşı olan ancaq azərbaycanlılar var. Onlar Azərbaycan tərəfi də buraxmır. İrandan gələn Kürdistan vətəndaşları ticarət və ya hər hansı bir məqsədlə İrana gediblər və artıq 15 gündür Azərbaycan-İran sərhəddində qalıblar. Hüquqi olaraq həmin o vətəndaşların hüquqları və öz ölkələrinə qayıtması ilə bağlı Kürdistanın müvafiq orqanları, yəni Xarici İşlər Nazirliyi, səfirliyi məşğul olmalıdır. Hələlik, yəni belə bir yəni o qalıblar sərhəddə. Bəli, onlar sərhəddə qalıblar. Yəni əgər onlar orada olduğu müddətdə də dünən Facebook sosial şəbəkələrdə mən gördüm də şəxsən onu. Həmin insanların belə deyək sağlamlığı təhlükə altındadır və videoda insanlar özləri deyirlər ki, bizi götürün Gürcüstanda gedək karantini orada. Yəni orada qala. Regionumuza təsirinlə bağlı onu deyək ki, Gürcüstan... Onun da bax, çox maraqlı məsələyə toxundunuz, mən onu deyəcəm. Amma bu sual çıxır ortaya ki, bu Cəlilabadda mən səhv eləmirəmsə, karantin, yəni Azərbaycan-Gürcüstan sərhəddində karantin laboratoriya hətta var, belə bildiyim qədərinə. Bəs o insanları, hətta bildiyim qədərinə Avropadan gələn insanları təyyarə ilə gəliblər, onları göndəriblər orada. Bilmirəm, o Gürcüstan, yəni o bir haradasa 10 sosial şəbəkədə video yerir. Məsəl üçün, laboratoriyadan keçirdib, xəstə yaxud da sağlam olduğu nəzərə alıb, göndərə bilərdilər də ölkələrini. 15 gün yəni insanı. Hər halda Gürcüstanın... Yox, mən dediyiniz vətəndaşları deyirəm ki, İran sərhədində qalan o ilişib qalmış insanları... İran öz ərazisindən buraxır, amma Azərbaycan ərazisində girə bilir. Yəni, orada laboratoriya varsa, bu bir problem deyil. İndi orada bu rəsmi səviyyədə əlbəttə həll olunmalıdır. Yəni, Gürcüstan səfirliyi vasitəsilə bu məsələ həllini tapmalıdır. Və hər halda 15 gün bir adam sərhəddə qalırsa və burada avtomatik onun sağlamlığıyla bağlı və digər problemlər çıxır. Həm də burada incə bir məqam oldu ki, biz əsasən bura necə baxmalıyıq bu məsələlərə? Mən demirəm ki, biz Gürcüstanlı soydaşlarımızla bağlı ayrıca bir yanaşma istəyək bu məsələyə. Xeyr, sadəcə miqrasiya xidmətinin səlahiyyətləri çərçivəsində adamlar var, bir qarışıq nikahlar çoxdur Azərbaycanda, Gürcüstan vətəndaşlarından. Eyni zamanda xəstə adamlar var, hansı ki, sərhədli keçib körpə uşaqları qalıb burada, amma 10 gün gələ bilmir bura. Bu problemlərlə bağlı mənə elə gəlir ki, Dövlət Miqrasiya Xidməti bu mövcud vəziyyəti nəzərə alaraq, bu 90 gün müddəti qutaran insanlara müəyyən bir güzəş tətbiq eləməlidir ki, bunlar bu ağır vəziyyətdən çıxandan sonra vətənlərinə qayıda bilsinlər, yəni Gürcüstana qayıda bilsinlər. Əgər bu 90 gün müddəti tamam olubsa, o qayıdıbsa Gürcüstana və burada da az yaşlı uşağı qalıbsa, bu böyük problem yaradır. Məsələn, mənə bir neçə hallar var, hətta adlarını da yazmışam. Uşaqlar burada yəni himayəsiz qalıblar. Bəli, bəli. Ya nənəsini, ya babasını, ya nəsə bir qohumunun yanında qalır. Çox, məsələ, mənə ayrı-ayrı insanlar müraciət ediblər, adlarını da yazmışam, hamısı sual verir ki... Siz bununla bağlı miqrasiya xidmətinə kəmar müraciət eləmişsiniz? Bugün əlaqə saxladım və bildirdim ki, belə bir narahatçılıqlar var. Yəni, onların müddətinin uzadılması məsələsi burdan, yəni yaşlı xəstə insanların gedə bilməməsini nəzərə alaraq və bir halda ki, övladı burada yaşayır, o ora geçsə baxımsız vəziyyətdə qalacaq. Yəni, bir 70-80 yaşında adamın orada baxanı olmayacaqsa, övladı burada yaşayırsa, Azərbaycan vətəndaşıdırsa, təbii ki, bunların miqrasiya xidməti qalma müddətini 90 gündən əlavə bu vəziyyətdən çıxana qədər uzatmalıdır. Bildirdim, onlar da dedilər ki, bu məsələ ilə bağlı məlumatlıyıq, indi müzakirə edirik, gün ərzində əlaqə saxlayacaq, yəni təxminən belə bir məlumat. Fatımə, bəs bu məsələnin, yəni əvvələ o sual çıxır ki, ümumiyyətlə, bu xəstəliklər, pandemiya vaxtı, bu başqa ölkələrdə qalmış vətəndaşların, xarici əcnəbilərin rejimi, bu bir sual çıxardır da, elə deyilmi?
Bu özü mənə gəlir ki bir problemdir. Bəs bu regional məsələlərlə bağlı, bax siz də toxundunuz bayaq o vətəndaşlarla bağlı məsələyə. Bunun Azərbaycan-Gürcüstan münasibətlərinə, hələ biz bilmirik, Gürcüstan-Ermənistan sərhədi bağlanıb mı? Bağlanıb, elə mi? Türkiyə ilə də. Türkiyə ilə də bağlanıb, Rusiya ilə də bağlanıb. Yəni, Gürcüstan, məsələn, bütün ölkələrin sərhədlərini bağlayıb. Azərbaycanı bağlayıb, mən bildiyim qədər, nə deyim mi? Demək olar. Türkiyə ilə bir sərhədi bağladı, İranla bağlamışıq, Gürcüstanla furalar, demək, yük sadəcə ərzaq və digər təchizat məhsulları ilə bağlı daşımalar. Bu regional problemlərə, məsələlərə daha doğrusu, münasibətlərə necə təsir eləyəcək? Bundan sonra bax, necə görürsünüz bu məsələlərini? Azərbaycanın qonşularına münasibətləri? Qonşular, Gürcüstanı götürsək, belə deyək, Gürcüstan iqtisadiyyatına elə ilk günlərdən çox ağır zərbə bu. Zaten zəif idi və Gürcüstan iqtisadiyyatın haradasa 30%-dən çoxu turizm üzərində idi. Və turizm sektoru bir anın içərisində çöktü. Yəni biz bunun özündən biz gələcəkdə nəticələr çıxartmalıyıq ki, yəni turizm sektoruna çox arxalanmaq olmaz və digər real sektor haqqında fikirləşmək lazımdır. Gürcü larisi qısa müddətdə artıq 1 lari 3 demək 1 dollar 3 lari səviyyəsinə gəlib çıxıb ki, 99 falan belə həddinə gəldi. Gürcüstanda üzümüzə gələn dövrdə bilirik, onsuz da ictimai daxil ictimai siyasi vəziyyət yaxınlaşan 2020-ci il parlament seçkilərinə görə çox gərgin idi. Bu vəziyyəti daha da gərginləşdirəcək. Sosial-iqtisadi vəziyyət ağırlaşdıqca hazır ki, belə deyək, hakimiyyətin seçkilərdə, qarşıdan gələn seçkilərdə problemləri daha çox olacaq. Hazır ki, hakimiyyətin, elə mi? Bəli. Bu müxalifətin şanslarını artırır mı? Təbii ki, artır. Onsuz da sosioloji sorğular müxalifətə, müxalifətin xeyrinə olan nəticələr göstərirdi və bu cür ağır sosial-iqtisadi vəziyyət müxalifətin şanslarını... Onda biz deyə bilərik mi? Yəni, Qərbin, xüsusən də Amerikanın Gürcüstanda 2020-ci ildə Gürcüstana qayda şansları artır. Çünki müxalifət əsasən Qərb yönümlüdür oradakı müxalifət. Belə deyək ki, hakimiyyət Rusiya yönümlüdür. Qərb Gürcüstandan heç yerə getməmişdi. Ola bilər pasiv rejimə keçmiş. Lakin şəraitdə qalmışdılar. Pasiv rejimdə idilər. Belə deyək. Möhtəşəm dönüş gözlənilir mi? Bütün, belə deyək, yanvar-fevral aylarında ABŞ, xüsusilə ABŞ kongresmin və senatorlarının, daha sonra Avropa parlamenti üzvlərinin, beynəlxalq təşkilat Human Rights Watch və digərlərinin nümayəndələrinin biz Gürcüstan hakimiyyəti orqanlarına, baş nazirə, İvanaşviliyə və digər şəxslara yönəlmiş konkret çox ağır tənqidlərinin və təhdidlərinin, təhdid məktublarının və müraciətlərinin şahidi olduq. Vəziyyət biz eyni digər tərəfdən də müxalifətin parçalanmış şəkildə olan müxalifətin konsolidasiya və birləşmə cəhdlərini və hazır ki hakimiyyətə mübarizə üçün bir yerdə hərəkət etmə istiqamətində fəaliyyətlərində görürük. Siyasi vəziyyət gərgindir. Bu cür sadəcə olaraq bu pandemiya, koronavirus hazırki hakimiyyət, Gürcüstandakı hakimiyyət ancaq bir məsələdə kömək eləyə bilir ki, kütləvi toplantılar və mitinglər həyata keçirmək. Amma da yəqin yaya qədərdir də, sonra virusun... Biz bilmirik. Biz bilmirik ki, o necə olacaq. Çünki biz ötən müddət ərzində görmüşük ki, bütün seçkilər filanla yanaşı, ölkənin taliyyə küllü artıq dönüş nöqtələri, məqamlarında məhz orada meydanlar və yaxud da ki, belə deyək, kütləvi aksiyalar siyasi proseslərin taliyyini müəyyən edir. Amma bu dəfə, belə deyək, koronavirus buna mani ola bilər orada. Onda biz hələ də, yəni Rusiyanın orada qalacağı ehtimalı da, yəni koronavirus bir tərəfdən də bu ehtimalı da. Belə deyək, dünyanın başı bu dəqiqə, koronavirusun təsirlərindən biri də oldu ki, hər bir ölkə artıq ancaq öz dərdi, öz başı, öz problemi və yaxın regionu ilə
və demək məhdudlaşmağa. Əgər biz bu pandemiyanın üzümüzə gələn müddətdə artıq bu bir üzümüzə gələn iki həftə pandemiyanın qərbdə necə hansı miqyasda yayıla biləcəyini bizə göstərəcək. Əgər Almanya və yaxud ABŞ-da onun biz sürətlə yayıldığını görsək, onda artıq dünya iqtisadiyyatı daha da pis vəziyyətə düşəcək. Və regional oyuncuların, belə deyək, bizim regionda olan oyuncuların burada fəaliyyəti üçün əllər, qolları daha çox açılacaq. Aydındır, aydındır. Bu məsələlərə yenə biz qayıdacağıq. İstəyirəm, Kamran müəllimə də bir sual verim ki, bax, bu Fuad müəllim də qeyd elədi. Bu problemlərin Gürcüstanın, oradakı Azərbaycanların durumuna necə təsir eləyəcək? Ümumiyyətlə, Kamran müəllim, bu Gürcüstandakı daxili vəziyyət necə gözlənilir? Azərbaycanların problemləri? Gürcüstandakı daxili vəziyyət odur ki, Azərbaycanlılar da Gürcüstan cəmiyyətinin tərkib hissəsidir. Bütün hallarda orada siyasi aktivlik onlara da təsir edir. Əvvəlki dövrlərdən fərqli olaraq... Amma bizim Azərbaycanlar orada mitinglərdə falan çox da gedirlər. İştirak edirlər. Hal-hazırda... Tiflisdə gedib iştirak edirlər, deyiləm mi? Amma hal-hazırda... Kompakt yaşayan rayonlarda Azərbaycanlar... Yəni, bilirsiniz necə, biz onların işinə, o vətəndaşların işinə qarışmamalıyıq. O insanların müxalifətdə olanı da olmalıdır, iqtidarda olanı da olmalıdır, bir-biri ilə siyasi mübarizəyə də girməlidirlər. Cəmiyyətin tərkib hissəsidir, Gürcüstan cəmiyyətinin və orada da siyasi aktivlik onlara da belə deyək, təsir edir, istər-istəməz müxtəlif siyasi partiyalarda təmsil olunurlar. Gürcüstan parlamentində neçə Azərbaycan var? Hal-hazırda 4 millət vəkili var Gürcüstan parlamentində. Onların 3-ü hakim partiyadandır, indiki hakimiyyətdən, biri müxalifət partiyasındandır. Və eyni zamanda indi artıq siyasi mənzərə xeyli dəyişəcək, aktivlik çoxalacaq. Ona görə ki, Gürcüstanda iqtidarla müxalifət arasında razılıq əldə olundu, yəni seçki sistemində dəyişiklik baş verdi. 30 nəfər parlamentdə majoritar qaydada, 120 nəfər proporsional qaydada mübarizə aparacaq. Bu da o deməkdir ki, siyasi partiyaların Gürcüstan cəmiyyətində mövqeyi güclənəcək. Onsuz da siyasi partiyalar Gürcüstan cəmiyyətində seçki dövründə çox aktiv olurdular. İndi çox həssas bir mərhələ gələcək. Yetərincə bizim müxalifət partiyalarında da bizim soydaşlarımız təmsil olunurlar və yeni nəsil ümid vericidir. Onların da partiyalarda təmsilçiləri var. Mənə elə gəlir ki... Ümid eləyə hansı partiyadan asılı olmayaraq bizim soydaşlarımız parlamentdə təmsil olunacaq. Onların fəaliyyəti qənaətbəxş sayıla bilərmi? Gəlin, səmimi danışaq. Xeyr. Aha, bax, bu sualı vermək xeyr, ona görə ki... Azərbaycanların durumunun yaxşılaşdırılması, bizim, onların probleminin Gürcüstan parlamentində qaldırılması... Əvvəllər Sovet dövründən sonra, ilkin dövrlərdə parlamentdə təəssüflər olsun ki, o insanlar təmsil olunurdu ki, yəni hakim partiyanın ətrafında olanlar yalnız. Yəni, stereotip o idi ki, Azərbaycanlılar yalnız Hakimiyyət partiyasını dəstəkləyir, 99%. Ancaq 2005-ci ildən sonra yavaş-yavaş bizim soydaşlarımız siyasi partiyalara daxil olduqca mənzərə dəyişdi. Saakaşvilin dövründə mi onlar başladılar fəallaşmağa? Əsasən, hə. Çünki onun da müxtəlif səbəbləri vardı. Aha. Bir ali məktəblərə, Tiflisdə qəbul imtihanları oldu bir plus 4 proqramı ilə və istər-istəməz bizim soydaşlarımız Gürcüstan cəmiyyətinə inteqrasiya yolunda xeyli addımlar atdılar. Gürcüstanın həm ictimai-siyasi mühitinə, həm elmi mühitinə, həm ədəbi mühitinə inteqrasiya olundular və onların içərisində bugün tələbələrin içərisində xeyli insanlar var ki, çox aktiv ictimai fəaliyyətlə də məşğuldurlar. Böyük uğurlara imza atan gənclər də var. Məsələ, biz deyə bilərik, bugün Marinol şəhərinin meri gəncdir, Zaur Darğallı və bu siyasi proseslərdə yetişmiş bir siyasətçidir və xeyli də müsbət imici olub, keçmişdə də, indi də müəyyən işlər görür və eləcə də digərləri. Ancaq bir
problem olacaq. İndi majoritar deputatların sayı azaldı deyə bizim təbii ki, əvvəlki kimi majoritar qaydada deputatların olması soydaşlarımızın arasında biraz çətin olacaq. Çünki elə bölgülər var ki, deyək ki, böyük rayonlardan Marneol rayonu ilə Qardaban rayonunun ikisi bir deputat seçəcəklər. Gələn seçkidə, üzümüzə gələn seçkidə. Yəni bir dairədilər. Bəli, bir dairədə. Əvvəl Marneoldan iki. Gürcüstan üzrə ümumi neçə seçki dairəsi var və onun neçəsi Azərbaycan? 150 deputat var. Bəli. 150 deputatın 4-ü Azərbaycanlıdır da. Yox, yəni dairə neçə dairədə Azərbaycanlıların təxminən? 73. 73 dairə var. Azərbaycanlıların yaşadığı dairə. Yox, Azərbaycanlı. Ümumiyyətlə Gürcüstan üzrə 73 dairədir. Ancaq bizim Azərbaycanlıların kompakt yaşadığı Marnolu rayonunda 2 dairə vardı. Əvvəl bir dairə idi, bir, onu böldülər, iki ikiyə böldülər. Bir şəhərlə əlaqədar, bir də kəndlərlə bağlı. Hal-hazırda indi cəmi 30 dairə yəni, var. Azərbaycanların kompakt yaşadığı bölgələri bir harcısı 4-5 dairə demək olar. Demək, Dumanis, Bolnisi, Marniuli, Qardabani və belə deyə Ağbulaq və bu tətik Rustavi bunları desək. Ümumiyyətlə, indi 9 deputat olacaq cəmi. Majoritar deputat Rustavi şəhəri də daxil olmaqla bu bölgənin 9 deputatı olacaq. Yəni, İndi onların içərisində deputatı. Neçə Azərbaycanlı olacaq? Yəni, proporsional isə 130 yerdir. İndi, daha doğru. Amma 150 millət vəkilindən 4-ünün Azərbaycanı çox az sayıdır, elə deyilmi? Təbii, əhali olaraq Azərbaycanlılar ikinci yerdədir. Gürcülərdən sonra nisbətdə azdır, amma indi nə etmək olar? Siyasi proseslərdə aktiv olsunlar ki, yer qazansın. Onlar azdılar. 2-dir. 3 erməni deputat var. Ancaq indi biz onu da deyək ki, bəzən Sovet dövründə, 50-ci illərdən sonra Gürcü soyadı qəbul eləmiş ermənilər də var və onların nümayəndələrinin də sayında əlbəttə çoxdur erməni deputatları. İndi sayını dəqiq təxmin eləmək olmaz, ancaq var. Rəsmi 3-dür. Aha. Üstə də gəl o Abxaziya, Osetiyanı işğal olmuş ərazilərdən də yəqin ki, millət vəkilləri var. İndi o artıq özləri də Azərbaycanlara aidiyyət yoxdur. Fod müəllim, elə son sualımı istəyirəm, verim, verişimiz başa çatmaq üzrədir. Yenə də qayıdaq koronavirusu, çünki bəşəriyyətin bu dəqiqə ən qlobal problemi bu məsələdir. Hər kəs bu, hamını narahat edir. Siz demiş, dövlət başçılarının hətta ən xüsusi mühafizəsi olan insanlar belə xəstələrə yoruluqlar. Kanada Başnazirinin xanım məsəl üçün karantin almışdı və digər hallar olmuşdu. Bu, belə bir məsələ var, düzdür, bu komplo nəzəriyyədir. Amma koronavirusun bir bioloji silah olmağı və güa hansı ölkələrin laboratoriyalarında kiməsə qarşı və s. Bunu üstəlik 400 milyard çəyirtkə də gəlir. Yəni, belə bir ehtimal da var ki, çəyirtkə axını var. O çəyirtkənin gəlməyinin... Çəyirtkələr necə? Çəyirtkələrin gəlməyinin konkret təbii bioloji izahı, yəni bilim, var ki, qlobal istiləşmənin nəticəsidir, yəni quraqlıq devridir filan. Yəni, çəyirtkələrin hücumu tək ki, indi olmayıb ki, çəyirtkələrin hücumu 1000 il bundan əvvəl də olub, hətta bu müqəddəs kitablara da düşüb, Tövrata, İncilə ki, yəni quraqlıq devri. Avropada tavuqların bəli, bəli, bu xəstəliyi də mən bu, kim yaxşı deyək ki, bu pandemiya, bu koronavirusu kimsə bioloji silahıdır. Kimin silahıdır? Kimə qarşı? Daha çox Amerikan adı hallanır. Hər bir şeydə Amerika izi axtarılır. Siz bu barədə nə düşünürsünüz? Bilirsiniz, Amerikanın ötən əsrdə dünyanın ayrı-ayrı bölgələrində çox elədiyi cinayətlər var. Yəni, müharibələr filan, müdaxilələr. Ancaq bu qədər də deyil, yəni bu. Sual çıxır ki, ən çox klasik sual belə verir. Niyə Amerika ilə düşmən olan dövlətlərdə bu virus yayılıb, amma məsələn, Çinə yaxın olan Hindistanda, digər Asiya ölkələrində, Rusiyanın özündə çox az yoluxmaq. Yəni bu, hələ virus hələ təzə başlayır. Aha.
Virus hələ təzə başlayır. Yox, bu hələ bu proses hələ təzə başlayır. Hələ bu Amerikanın özündə hansı nəticələri gətirib çıxardacaq? Amerika iqtisadiyyatını çox ağır və çətin bir vəziyyətə salıb. Bilirsiniz, artıq hər hansısa bir ölkəni, xüsusilə ABŞ iqtisadiyyatını, dünya iqtisadiyyatından qopmuş, aralı bir şəkildə təsəvvür eləmək olmaz. Bütün dünya... Amerika ilə Çin bir-birinin rəqibi idi, amma bir-birindən həddindən artıq da asılı iqtisadiyyatlar. Yəni, bunlar bir-birindən asılı iqtisadiyyatlar. Bunlar bir-birindən rəqibdirlər, amma heç bir vaxt bir-birinlə müharibə də eləyə bilməzdilər. Çünki bu qarşılıqlı iqtisadi asıllıq bunları o həddə gətirib çıxarmışdı ki, yəni bu bizim bildiyimiz klasik o orta əsr müharibələri onda qaldı. Biz yəni bu pandemiyanın İranda konkret yayılmasının səbəbləri var. İtaliyada yayılmasının konkret səbəbi var. İtaliyadan həmin o şimalında yayılan bölgəsi ilə Çinin məhz həmin o bölgəsindən gündəlik 4 ya 5 təyyarə reysi olub. Yəni intensiv Avropada həmin oradan və yaxud İranda onun yayılması müəyyənləşdiriblər ki, bir şəxsin üzərindən olub. Bir İranlı biznesmen gedib Çinə, gəlib o müqəddəs yerləri ziyarət edib, Qumu filan, Qum şəhərinin adını və orada o ziyarətçi öpüb hər hansı bir şeyi, məbəd yerlərini filan. Onunla da belə deyək, insanlar gəliblər və yayılmağa başlayıb. Və ilkin dövrdə karantin tətbiq olunanda, misal üçün, Qum şəhərinin xüsusi rejimi olduğuna görə Səhiyyə Naziri orada dezinfeksiya tədbirləri və yaxud karantin tədbirləri həyata keçirə bilmiyor. Yəni, mənbəyində, digər yerlərində eləyir. Sonra da məcbur olublar, belə deyək. Bir də bu italyanların məsələyə, yaxud fransızların məsələyə səhlənkar yanaşması, yəni ciddiyə almamağa və bu şeylər də, bu məqamlar da belə deyək, öz rolunu oynayıb. Rusiyada biz hələ bilmirik nə olacaq, yəni Orta Asiya ölkələrində, Mərkəz Asiyada biz bilmirik nə olacaq. Hindistanla bağlı, belə deyək, çox üzr istəyirəm, amma Hindistanda bu yaxında müsəlmanlarla hindular arasında qırğınlar oldu. Biz bildiyi nə qədər adam ölüb. Yəni, bu təqiq şeyini bilmədik də, yəni onun statistikasını bilmədik. Yəni, orada insan həyatı, Avropada bir insan həyatı itirəndə o bir tragediyaya çevrilir. Amma belə deyək, Hindistanda... Yəni, bəzi ölkələr var ki, orada insan həyatı çox həddindən artıq ucuzdur. Əslində, bu nəzəriyyə də vardır ki, o qızıl milyard deyilən, yəni bu həmişə bu... O da bir, belə deyək, konspirativ nəzəriyyələrdən biridir. Amma hər halda Avropanın özü də yoluxubsa, demək ki... Bu cür pandemiyalar bəşər insan tarixində həmişə olub, əvvəl taun olub, 100 milyonuna yaxın adamı həyatını alıb, orta əsrlərdə bəzi yerlərin əhalisinin 70%-ini kəsib. Məsəl üçün, su çiçəyi adi çiçəyi xəstəliyi olub. Smallpox deyirlər, bilməyəm, Azərbaycanca necədir. Onun, məsəl üçün, kökü 77-ci ildə kəsilib, Dünya Səhiyyə Təşkilatı elan edib ki, 80-ci ildə artıq bunun kökü kəsilir. O, insanlıq tarixində ən dəhşətli xəstəliklərdən biri olub. Yəni, müharibələrdən də daha çox. Bəli, kralların həyatını alıb, kral ailəsinin üzvlərinin həyatını alıb, elitanın üzvlərinin həyatını alıb. Yəni, 100 minlərlə, 100 milyonlar və yaxud ən axırıncısını, belə deyək, 1918 o 20-ci illərdə İspan qripindən 100 milyon adam həyatı. Yəni, bu... Müharibələrdən daha çox, bax, bu cür xəstəliklərdən insanlar... Biz bioloji varlığıq. Nə qədər biz daşın, divarın içərisində yaşasaq da, texnika istifadə eləsək də, biz təbiətin bir hissəsiyik və bu proses də onu göstərdi ki, dünyanın bir ucundakı olan bir, hər hansısa bir virus, o birisi başındakı bir insana necə ötürülə bilir? Doğrudur. Yəni, kiçik bir mikroskop altında görünən o çox belə cüzi, kiçik bir virus, siz demiş, yəni,
bütün dövlətləri səfərbər edib, onları ayağa qaldırıb, yəni ki, öz təhlükəsizlikləri naminə. Yəni görə mən onun silah və belə şey ciddi qəbul eləmirəm. Ha, bu yəni sırf xəstəlik kimi, yəni bəli, təbii pandemiyadır. Pandemiyadır, pandemiyadır. Aha. Çox sağ olun. Təşəkkür edirəm hörmətli qonaqlarımıza, studiyamıza gəlib çox maraqlı, dəyərli fikirlərini bölüşdüyünüz üçün. Hörmətli tamaşaçılar, bununla da bu verilişimiz də sona çatdı. Sağ olun, sağlıqla qalın. I'm going to go to the next one.